övlad böyütmək ananın işidir, yoxsa atanın? Həm ata, həm ananın rolu əvəz edilməzdir. Ataların uşaq tərbiyəsindəki laqeydlikləri nəyə gətirib çıxara bilər? Təəssüf ki, bəzən kişilər elə düşünürlər ki, uşağı təkcə ana tərbiyə etməlidir. Övlad tərbiyəsində ata və ananın fikir ayrılıqlarının ağır nəticələri. Uşaqları həkimə aparmaqda atalar laqeydlik edirlər. Bunun nəticəsində uşağın orqanizmi əziyyət çəkir. Uşağın gələcəkdə uğur qazanması ata və ana həmrəyliyindən aslıdırmı? Elə anımız olmur ki, yəni ki, ata dəstəyimiz olmasın. Hər zaman, hər bir işimizlə həm atamız, həm anamız maraqlanıbdır bizim də. Analar məktəbinin sizə deyəcəkləri var. Verilişin baş sponsoru Bilfa Boyaları, sponsorları Nesquik Kakao və Seraton Keçi Buynuzu Bəhməzidir.